Təşkilatın üzləşdiyi qeyri-müəyyənlik, gözlənilməz hadisələrdən, böhrandan xilas olma qabiliyyəti, sahib olduqları qurulmuş idarəetmə, əməliyyat sistemləri və bunlara davamlılığından asılıdır. Qabiliyyəti təşkilatı dayanıqlığının inkişafında əsasdır. Məsələn, Yeni Zelandiyadakı zəlzələ müdaxiləsi və infrastruktur uğursuzluğunu araşdıran mütəxəssislər hərtərəfli risk idarəçiliyi və iş davamlılığı planları mövcud olsa belə, effektiv dayanıqlıq nəticələrinin yalnız liderlər aydın motivasiya və uğurlu paylaşma vizyonları yarada bildikləri zaman ortaya çıxdığını müəyyənləşdirirlər. Görünürlük və mövcudluğu vurğulayan liderlik kəskin sistem zərbələrinə qarşı təşkilati dayanıqlığa kömək edir. Təşkilati mədəniyyət eyni zamanda möhkəmliyin vacib elementidir. Təşkilati məsələlərə və ya problemlərə baxışı, məsələn, pandemiya və ya terror hücumu kimi bir ssenarini öyrənmək və inkişaf etdirmək üçün bunu bir fürsət olaraq qəbul etmək müsbət dayanıqlıq nəticələrlə əlaqələndirilmişdir. Liderlərin problemləri və riskləri inkar etməyə meyilli olduqları zaman dayanıqlıq cavablarına zərər verdiyi təsbit edilmişdir. Tədqiqatçılar liderlərin öyrənmə fürsətini tanıdıqları və öyrənməyə açıq şəkildə yaxınlaşdıqları zaman möhkəmliyin artırıldığı qənaətinə gəlmişlər. İnsan kapitalı və ya işçi qüvvəsinin bilik və bacarıqları da inkişaf etmiş təşkilat dayanıqlılığı ilə əlaqələndirilmişdir. Münaqişə zonalarında təşkilat cavablarını araşdıran akademiklər tərəfindən motivasiya və təşkilat hədəflərinə bağlılıq vurgulanmışdır. Bu səbəbdən də təsirli liderlik COVID-19 böhranının həqiqi və aktiv riskini araşdırılır. Menecerlər məsafədən işləyərkən işçilərinin özlərinin necə hiss etdiklərini öyrənməkdə çətinlik çəkdiklərini bildirmişlər. Ofisdə çalışarkən işçinin emosiyalarına, bədən dilinə daha tez bələd olarkən, məsafədən işləyərkən bu hisslərin fərqinə varmaqda çətinliklər yaranır. Məhz bu məsələdə menecerlər qeyri-iş məsələləri haqqında danışmaq üçün fürsətlər yaratmalı və işçiləri rifah haqqında danışmağa açıqlığa təşviq etməlidir. Bu periodu fərdin xarakterik xüsusiyyətlərindən asılı olaraq hər kəs fərqli keçirilir. Pandemiyanın özü ilə bərabərində gətirdiyi zehni sağlamlığa mənfi təsirləri, ünsiyyət və münasibətlərdəki zəif əlaqələr və bütün daxili səssiz sıxıntılar işə yansımışdır. Əgər sərhədlər əvvəlcədən müəyyənləşməsə, vaxt və məkan baxımından daha uzun iş saatları ilə nəticələnəcəyi müəyyənləşmişdir. Məsafədən çalışmaq günün bütün saatlarını kompüter arxasında keçirdərək, e-mailləri izləmək və digər tapşırıqları icra etmək demək deyil.
İş saatları əvvəlki qaydada davam etməli və rəhbərlik iş saatları xaricində işçi ilə işə aid məsələləri müzakirə etməməlidir. Uzun iş saatlarında fasiləsiz işləmə istəyi çətin ola bilər və zehni yorğunluğa gətirib çıxarda bilər. Bu rutinləri bir komanda kollektiv olaraq inkişaf etdirsə, həmkarları bir-birinin fəaliyyətindəki irəlilənməni izləsə və onlara sadiq qalmağa kömək edən hissələr xüsusilə təsirli olacaq. Menecerlər real iş yüklərini müəyyənləşdirmək və həddindən artıq işləmək əlamətlərini aşkarlamaq üçün bacarıqlarını inkişaf etdirməlidir. Məsələn, məsafədən çalışan işçiyə şöbə rəhbəri tərəfindən tapşırıq verilir və o bu işi vaxtında tamamlaya bilmir. Çünki tamamlamalı olduğu digər işi hələ bitirmək və ona fokuslanır. Ofisə çalışarkən isə belə olmur, çünki şöbə rəhbəri tərəfindən kimin iş yükünün az olduğu daha tez görülür. Tapşırıq ilə əlaqəli idea mübadiləsi iş mühitində olduqca daha rahat olur. Birinin dilə gətirdiyi fikrə digər əməkdaş reaksiya verir. Məsələn, bunu bu formada etsək, bəlkə daha az problemlə üzləşən tipli reaksiyaları daha tez əldə edilir. Daha gənc, daha az təcrübəli və ya özünə qapanıq insanlar, yeni əməkdaşlar təcrübəli kadrları narahat etməmək istəyi və düşüncəsi ilə sual vermək və məlumat almaqda çətinlik çəkə bilərlər. Bu mərhələdə həftədə 1 və ya 2 dəfə edilən qrup toplantılarında bütün lazımi tapşırıq məlumatlarının paylaşılması və hər kəsin öz təcrübəsini bölüşərək töhfə verilməsini təmin etmək üçün də işin idarə edilməsi gərəklidir. Bəzi tapşırıqları məsafədən etmək daha çətindir. Beyin fırtınası və ya problem həll etmək çox vaxt xüsusilə daha çətin olaraq göstərilmişdir. Çünki paylaşılan fikirlərin, enerjinin və yaradıcılığın bir hissəsi yox olurdu. Və məhz bu mərhələnin idarə edilməsi mövcud texnoloji vasitələrdən, qrup rəhbərinin bacarıqlarından və qrup münasibətlərinin təməl keyfiyyətindən zamanı uzun müddət üz-üzə görüşmə imkanı olmadan işlərin həyata keçirilməsi şübhəsiz ki, şəxsin komandası, həmkarları və son nəticədə işə götürəni ilə münasibətlərini gərginləşdirir. Komanda daxili şəbəkəyə onlayn komanda görüşləri və sosial görüşlər təşkil etməklə diqqət göstərilsə də, komandalar arası şəbəkədə şansa buraxılmamalıdır. Birlikdə çalışarkən əməkdaşların bir-birinin iş otağına getməsi və hər hansı bir iş müzakirələrini birlikdə aparma imkanları müşahidə edilirdi. Məsafədən çalışarkən isə daha çox qrup daxili yazışma və video görüşlərin keçirilməsi, digər şöbə əməkdaşları ilə əlaqələrdəki uzaqlıq və ünsiyyət boşluğu müşahidə edilmişdir.
Öyrənmə haqqında çətinlik yalnız texniki öyrənməklə məhdudlaşmır, həm də təşkilat haqqında öyrənməyə qədər uzanır. Məhz bu səbəbdən layihə əsaslı tədqiqatlarda menecerlər inkişaf üçün və daha böyük imkanlar yaratmaq üçün ardıcıl layihələrdə komandaları qarışdıra bilərlər. Pandemiya müddətində əksəriyyətin məsafədən çalışdığı bu çətin, həssas günlərdə səbirlə əməkdaşlıq əlaqələrini inkişaf etdirmək və təşkilatı dayanıqlığını komanda olaraq birlikdə qorumaq vacibdir. Komanda üzvləri və işə götürənlər mövcud pandemiya vəziyyətinin gətirdiyi zehni yorğunluğu, psixoloji vəziyyəti, narahatlıqları səbirlə qəbul etməli və bir-birinə bu prosesdə dəstək olmalıdır.